Həyatdır, qismət. Bəlkə də belə yaxşı idi, bəlkə də yox, amma Allah bilən məsləhətdir. Bəxtimizə nə yazıb odur? Qismətdən də qaçmaq olmur. Çox-çox sevirəm anıza. Sağ olun, özünüzə yaxşı baxın. Haqqlı halal edin anız. Bu videonu çəkərkən sanki bir neçə gün sonra şəhidlik zirvəsinə yüksələcəyini hiss edirdi Seymur Qocayev. Qubanın Bağbanlı qəsəbəsində anadan olan Seymur, xüsusi təyinatlı qüvvələrin tarix yazaraq şəhadətə yüksələn kəşfiyyatçılarındandır. 44 günlük vətən müharibəmizdə peşəkar kəşfiyyatçı kimi ən öndə savaşan 24 yaşlı Seymur Murovdağ zirvəsi, Cəbrayıl və Xocavənd istiqamətində, eləcə də Hadrut qəsəbəsinin düşməndən azad olunmasında böyük şücaət göstərib. Döyüş yoldaşlarının sözlərinə görə hər zaman irəli getməyi sevən Seymur şiddətli Şuşa döyüşlərində şəhid olub. Seymur cəsur bir oğlu idi, həqiqətən də igid bir hərbi qulluqçu idi. Yəni, Seymuru mən tanıdığım neçə müddət ərzində, yəni Seymur yoldaşına görə, yəni dostuna görə, vətəninə görə, yaxın bildiyi insana görə candan keçə biləcək bir oğlu idi. Seymur elə hər şeydə qabağa atılmaq istəyirdi. Yəni, hər şeydə istəyirdi ki, qoy birinci mən gedim. Məsəl üçün, deyəndə ki, bir... Qarşıdakı yüksəliyi əldə eləmək istəyirik, artıq ora bilmək istəyirik ki, o səngərin içində nə var, nə yox. Üç nəfər gedib baxmalıdır, məsəl üçün ora. Seymur deyirdi ki, biri mən. Məsələn, düşürdük qabağa, deyirdi ki, biri mən, mən gedirəm. Yəni, böyük şücaət göstərib, qalaya düşmənlər gələndə Seymur, necə deyim sizə, top vurub valına atandan sonra yenə dayanmayıb, qayıdıb gəlib qalan yanına, başlayıb atışmağa. Həmin atışmada artıq düşmən bir daha artilleri vurub, onda şəhid olub. Yəni, qalaya düşmənin gəlməyini, qarşısını alanda girməyini. Yəni, həmin vaxtı yüksək şücaət göstərərək şəhid olub. Yəni. Vətənə sevgisi, düşmənə isə nifrəti ilə hər zaman həmyaşıdlarından seçilən Seymurun bir məqsədi olub. Şəhidlərimizin qisasını almaq və torpaqlarımızı azad etmək. Hətta o bu yolda şəhid olmaqdan belə qürur duyub. Bu apreldə görüşmüşdüm, Seymur yəqin ki, məclisə gəlmişdi, orada da biraz söhbətimiz oldu. Gördüm ki, doğrudan da orduda olduğu üçün çox fəxr edir. Elə bil ki, şəhid olmaq üçün seçilmişdi sanki Seymur. Və şəhid olandan sonra mən təsadüfən o Facebook səhifəsinə baxdım Seymurun. Məndən, belə deyək də, dostluğu var idi. Gördüm, 2016-cı il mayanın üçdə bir status yazıb. Yazır ki, Tərtər uğruna gedən döyüşlərdə Rüstəm qardaşımız şəhid olub. Düz dəmi şəhidi mən tanımıram kimdirsə, Allah rəhmət eləsin ona da. Rüstəm qardaşımız şəhid olub, Allah ona rəhmət eləsin. Rüstəm, səni tək qoymayacağım, yanına gələcəyim. Doğrudan da inanın ki, bunları deyəndə və onları oxuyanda düşlərim biz olur ki, görün bu 4 il əvvəl elə bil ki, şəhidliyini əvvəlcədən qeyd edən bir insan idi. Ailə üzvlərinin sözlərinə görə, heç vaxt peşəsi ilə bağlı danışmayan Seymur Qocayev tezliklə qələbə xəbəri ilə onları sevindirəcəyini deyib. O vətən içi canından keçirdi. O vətən, vətən deyə gedirdi elə. Deyirdi, ana tezliklə qələbəni çalacaq, o zəfər bizimdir, qələbə çalıb, tezliklə qayıtacaq. Fəxr edirəm ki, mən elə kimi evlad böyütmüşəm. Fəxr edirəm ki, mən elə evlad böyütmüşəm. Torpaqlar uğrunda, bu vətənin torpağını seçdi. Onun böyük arzusu idi onu qələbə çalmaq. Noyabr ayının 7-sində Şuşa azad olunmazdan bir gün öncə şəhid olan Seymura böyük qələbə sevincini yaşamaq qismət olmadı. Lakin onun döyüş yoldaşlarının sayəsində 3 rəngli bayrağımız Şuşaya sancıldı. Qeyd edək ki, 44 günlük vətən müharibəsində göstərdiyi şücaətə görə Seymur Qocayev ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib.